yaradıq, amma bunları dəyərləndirə bilmədik. Sonda Zira penaltıdan fərqləndi və demək olar biz iki xal etdirdik, nəinki Zira. Belə deyək də, oyuna çox yaxşı başlamışdı. Hətta ikinci qol üçün də fürsətləriniz oldu. Nəyə yararlanmalısınız? İkinci hissədə oldu, birinci hissədə də. Yəni, nəyə fürsətlər dəyməkdir? Ümumi götürsən, yəni demək olar ki, oyun çox yaxşı keçdi komanda adına, amma ki, bəzi epizodlarda tələskənliyi bəlkə də rəqib, bəlkə şans gətirdi rəqibin. Buna görə, yəni, ikinci qolu vura bilmək. İkinci qolu düşünürəm ki, vursaydı, Zira buradan xal apara bilməyəcək. Necə düşünürsünüz? Yəni artıq bu xal sizə hər hal qızıldı. Çempionatda qalmaq üçün kömək edəcək. Əlbəttə biz hər hal qızıla bərabərdir. Yəni tək bu oyun yox, qarşıdakı öndə Neftçi oyunda olsun. Gələn o Neftçi oyunudur. Çarşəsi orada da xanla qayıdaq evə və milli aradan sonra çempionata yenidən ayaq köçlənib bu 3 xal üçün şart. Bir də millidən söz düşmüşkən, Debiaz ilə oyunun izlərinin arasında nəsiyyət hissi var imzə, özün əsas millidə çağırmaq istəyir. Əlbəttə, əsas millidə çıxış etmək istəyərəm, amma ki, bunlar məhcinin qərarlarıdır, bu mənə asıl olan bir şey deyil. Mən çalışıram ki, əlimdən gələnə yaxsın edim ki, milli komandaya layiq olun. Ümumiyyətlə, psixoloji gərginlik hiss edirsinizmi? Turnir cədvəldə 7, 8, 9, 10 belə də belə deyə də bu ətrafda fırlanmalı olursunuz. Ümumi olaraq mövqeyimiz düşünürəm ki, yaxşı deyil, amma ki, oynadığımız oyun bu yerə layiq deyil məncə. Çünki çox oyunda adi momentlərdə konsentrasiya itirmişik və qapımızda qollar görmüşük oyun axtırıncı dəqiqələrində. Düşünürəm ki, o oyunlarda konsentrasiya tam 100% olsaydı, bu dəqiqə biz 5-ci, bəlkə də 4-cü yorğununda mübarizə aparardı. Amma ki, bizim üçün bu dəqiqə hər xal yəni çox vacibdir. İnşallah ki, gələn oyunlarda 3 xal üçün yenidə mübarizə aparardı. Texnikalı oynayan bir futbolçusan, texnikalı oynayan, hücum futbol oynayan bir komandanın üzvüsünüz. Çətin olur da, yəqin həm də meydançı almalıdır. Çünki, xalça kimi meydançıda oynamaq daha rahat olar sizə. Əlbəttə, bizim üçün yəni, bu dəqiqə başqa bir şansımız da yoxdur ki, meydançıdan dəyişik, amma ki, yəni bura gələn komandalar da bu meydançada oynayır, amma bizim üçün daha rahatdır. Çünki biz hər ev oyunlarını bununla oynayırıq, amma rəqib bir dəfə oynayır. Düşünürəm ki, yəni biz də əlimizdən başqa bir şey gəlmir, yəni oynamalıyıq. Bir sizə demiş, şaibın yeri görüldüm, necə düşünürsən? Şaibı komanda üçün çox önəmli oyuncu, çünki çox yaxşı sürətli var. Komandaya hər oyun demək olar, xeyr verə bilən oyuncudur. Düşünürəm ki, tək şaibı yox, komanda keçən oyunda iki ortaq xətimiz oyuncusu yox idi. Biz sabahdan da deməli xal ala bilərdik, amma ki, şaibını 15-ci dəqiqədə itirdik və 2 dənə ortaq xətin oyuncusu olmamağı bizə məğlubiyyətə başa gətirdi. Bir son olaraq, daxilinizdə bir inan